keçirilən idarə etdiyiniz nəqliyyat vasitəsinin sənədlərini təqdim edin. Sənədlər evdə olur. Evdə qalıb? Bəli. Sizdən spirtli içki qoxusu gəlir. Spirtli içki qəbul eləmisiniz? Spirtli yox. Yox. Gəlib axı. Gəlib. Gülüyəkdən. Para pülüyək. Deyirəm ki, siz spirtli içki qəbul etmisiniz? Sən ondan. Gəl. Vətəndaş, Rüstəm əmim, siz spirtli içki qəbul etmisiniz? Yox. Biraz bayrama görədir. Təzə il gəlir. Bayrama görə içmisiniz? Hə, biraz. Burada nə var ki? Bəs nəyə görə nə qədər? 5 dənə tut, belə tut. Ola bilər iti bindi maşının içində və yaxud da yoxunuzdur. Deyirsiniz iti, biz də hörmətlə yanaşırıq. Biz də yoxlayarıq indi bizdə sistemdəki, görək sizin həqiqətən də sürücülük hüququnuz var yoxsa yoxdur? Etiraz eləmirsiniz ki? Yox, etiraz. Amma mən belə görürəm ki, sizdən sürücülük vəsiqəsi. Yox, vallahi qardaş, sənədlər hamısı orada. Sənədin hamısı burdadır, minnətdar olub sürücülük vəsiqəsi. Vallahi sürücülük vəsiqəsini elə onun yanına qoyduq. Yoxlayarıq bir dəqiqə sistemdə yoxlayarıq. Zəhmət olmasa. Siz sürücülük vəsiqəniz çıxmır, sistemdə yoxdur. Sizin sürücülük hüququnuz yoxdur. Baxın, göstərmir. Bizi incitməyin, xahiş edirəm. Sizin sürücülük vəsiqəniz var, sistemdə göstərmir. Yoxdur, bayaqdan denən yoxdur da. Deyirsiniz, var, biz də axtardıq, müəllim. Rauf müəllim, sizin sürücülük hüququnuz yoxdur. Niyə idarə edirsiniz nəqliyyat vasitəsini? İnspektoru yola vermək üçün istədim ki, yəni yola verim də yalandan elədim ki, axtarım, tapım. Amma yoxdur. Sürücülük vəsiqəsi yoxdur? Yox, yoxdur, yox. Sürücülük vəsiqəm? Bəli, sürücülük vəsiqəm yoxdur, yox. Şəhadət müəllim, spirtli içki qəbul eləmisiniz? Bir dənə pivə içmişəm. Bəs niyə nəqliyyat vasitəsi idarə edirsiniz? Bayramdır, dərəyiz. Başa düşdüm bayramdır. Özü avtomobildə konstruksiya dəyişiklik etmişsiniz. Nə dəyişiklik? Baxın, avtomobildə konstruksiya dəyişiklik etmişsiniz. Düzdür, müəllim? Yox, etmişsiniz axı, baxın. Baxın, xahiş edirəm. Etmişsiniz axı, avtomobilinizdə artıq yük yox, amma avtomobilizm belə deyək, purjinlərini kəsmişsiniz, düzdür? Yox, amaca götürürlər. Hacızadə Ülvi Ramız oğlu siz deyilsiniz axı, müəllim? Xeyr, evet. Niyə anladınız ki, mənim sürücülük vəsiqəmdir? Bu sizin qardaşınızın sürücülük vəsiqəsidir, düzdür? Müəllim, sizin adınız nədir? Sürücü tərəfimizdən saxlanıldı, təhlükəsiz kəmərindən istifadə etmədiyi üçün. Saxlanılan zaman müvafiq sənədlər istənildi. Sənədlər istəniləndə etibarnamə ilə texpasport təqdim elədi, lakin sürücülük vəsiqəsini təqdim edib biz şəkildə baxdıq eyniləşdirəndə şübhə yarandı bizdə. Təkrar yoxladıq. Sürücü Hacızadə Ülvi Ramizoğlu qardaşıdır. Qardaşının sürücülük vəsiqəsini təqdim edib bizə. Bizi belə deyə aldadır ki, sürücülük vəsiqəsi özünündür. Lakin özünün deyil sürücülük vəsiqəsi. Hacızadə Ülvi Ramizoğlu sizsiniz. Xeyr, bəs. Bəs niyə təqdim edirsiniz ki, bu mənim sürücülük vəsiqəmdir? Elə bildim mən ki, doğru. Yox, sizin sürücülük vəsiqəniz çıxmır. Xeyr, bəs. Sizin ad familiyanız nədir? Xahiş edirəm təqdim. Ümid Hacızadə Ramizoğlu. Hacızadə Ümid Ramizoğlu. Amma bu Ülvidir. Deməli, sizin sürücülük vəsiqəniz yoxdur. Sizin nəqliyyat vasitəsi tərəfimizdən sizin sürücülük hüququ olmadığınız üçün yerləşdirildi duracağa. Etirazınız yoxdur ki, müəllim? Sürətim çox olur, çıxıb getmişəm. Aydın. Sürət hətta düşürüm qazı. Neçə idi sürət? Bəli. Nə qədər sürət? 90 olardı. 80-lər 90 olardı. 50 yazılan yerdə nə 90 məlif? 50 görür, 54 olur, 60-dır. 60-dır, dəqiq 60-dır. Sürət hətta düşürüm, bunu gəlməsin. Kərimov, Abuzər, Rizvan oğlu sizsiniz. Bəli. Sizə işarə verilib. İki avtomobili saxlanıb. İşarə görməmişəm. Görməmisiniz? Sürətim vardı, düzdür. Sürətim vardı. 20 dənə polis əməkdaşı görmüşəm. Sürətlə burada 15-20 dənə polis əməkdaşı. 15-20 dənə polis əməkdaşı görmüşəm. Avtomobil. Avtomobil. Necə olsun?
Gel bura görün. Mayaklar yanır. Gel bura sen Alican, gel bura. Nete görmüşsün? Gel kes içeri. Burada mayakları görmüşsün. Kes otur başına. Bura otur başına. Söyleşme. Kes bu yöre. Kes bu yöre. Ölüm şeyden mi? Kes bu yöre. Kes bu yöre. Sen basarsan kes bu yöre. Ne yaptın? Kes bu yöre. Arka söyle. Kes bu yöre. Kes bu yöre. Olmaz. Kes bu yöre. Kes bu yöre. Kaçma. Kes bu yöre. Biraz sabır. Biraz sabır. Kes bu yöre. Ödül ya. Allah Allah Allah.